Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler edilokatorundan izlənilən atmosfer proseslərinə əsasən 25 avqust saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Quba, Qusar, Xaçmaz, Şabran, Mingəçevir, Goranboy, Ağdaş, Ucar, Tərtər rayonlarının bəzi ərazilərində arabir leysan xarakterli intensivləşən və şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində mülayim şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin üstünlüyü təşkil edəcəyi, Şəki, Zaqatala, Quba-Xaçmaz, Mərkəzi Aran, Dağlıq, Şirvan iqtisadi rayonlarının bəzi ərazilərində arabir leysan xarakterli intensivləşən yağıntılı olacağı, şimşək çağacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.